Özünüzə tay olanlarla ailə qurun. Peyğəmbərin sözünə bax. Nə qədər insan baxdı düşünür. İmanlı kişi imanlı xanımın tayı. Bunlar biri digərinə ailə qursun. Yəni nə də biri digərinə tay olsunlar, bərabər olsunlar. Bu cütlüyün dünyaya baxışı, həyat fəlsəfəsi bir-digərinə yaxın olmalıdır. Həyat fəlsəfəsi, dünyaya baxışı orada birləşməlidirlər. Orda Bir dikenli tay olmalıdırlar. Orada vehdilleşmelidirler. Bu fundamental meseledi. Ve bunun hakkında düşünmeye değer. Fikirləşməyə değer. Ki təəssüf aileler ne kadar düşünür bu mövzu hakkında bilmiyorum.